Mən Verindupun daha çox xal toplaya bilərdim. Xanoğlan, mən Verindupun ən çox bilsən nəyini bəyəndim? Yadıma sal, bundan öncəki Azərbaycanda çalışmış və sonradan gələn mütəxəssislər ki var idi. Birinci məğlubiyyətə deyirdilər ki, bu komandanı mən qurmamışam. Bəli, bəli. Verindup bir dəfə də olsun, şahidlənmədi. Mənim yadıma gəlmir ki, desin ki, bu komandanı mən qurmamışam, mənə vaxt verin. Düzdür, müəyyən qədər, yəni deyirdi ki, çalışırıq, əlimizdən gələn eləyirik, amma demədi ki, mən bir dəfə də olsun şahid olmamışam, bəlkə deyil, mən görməmişəm. Yox. Demədi ki, bu komandanı mən yığmamışam, bu futbolçuları mən istəməmişəm. Hər zaman deyirdi ki, biz əlimizdən gələn eləyəcəyik, narahat olmasınlar azarkeşlərimiz, biz yaxşı Neftçi quracağıq. Razıyam, çox. Buyur, buyur. Sən səfərlərdə olursan, o suallar bəlkə də işləyirsən. Bununla bağlı olan sual vermişdi jurnalistlərimizdən biri ki, nədir siz əvvəlki məqsədlər kimi belə danışmırsınız? Deyir, çünki mən qəbul edib gəlmişəm də bunu. Aslında sən bilirsən, nə ara gəlirsən? Ahmet, yəni bütün məqsədlərə aid. Çox şeirə toxundun. Həqiqətən populizmə gedən məqsəd deyil. Məsələn, deyək ki, Abbakar yoxdur, zədəlidir. Bassal Osambu deyək ki, bugün komandan bombardiridir, zədəlidir. Kifayət qədər ciddi bəhanələrdir də səsləndirə bilərsən. Heç vaxt bəhanələrin arxasında gizlənmir bu adam. Yəni bir dəfə görmədim ki, bu adam mətbuatda danışsın. Çox üzr istəyirəm. Kimin xətrinə dəyəcəyi dəysin, kim indiyəcək indisin özü bilər. Söhbət Azərbaycanlı məşqçilərdən gedir. Yuri Verindup elədikləri ilə Azərbaycanlı məşqçilərə dərs keçdi. Yəni nə mənada? 90% Azərbaycanlı məşqçi Abbakarı ehtiyatda saxlaya bilməzdi. Amma mən bunu da saxlayım ehtiyatda, bu Abbakardır. 90% Azərbaycanlı məşqçi o kaosu idarə edə bilməzdi. Qardaş, yenə deyirəm, kim inciyər, incisin, inciməyəndə özü bilər. Mən şəxsən Yuri Verindupun elədiklərindən özümə bir çox dərslər çıxartmışam. Öyrəniləcək. Yəni adam həqiqi mənada elə bir idarə etmə, Yuri Verindup bu dəqiqə idarə etmə dərsi keçdi insanlara. Bəlkə növbətli mövsüm komanda azılacaqlı durumda olacaq. Biz gələcəyi görə bilmirik. Biz bu gündən danışırıq. Yuri Verindup'u, qardaş, Yuri Verindup'u sözün həqiqi mənasında belə deyək, necə idarə etmə lazım olduğunu dərsini keçdi. Azərbaycan futbolu. Mən uzun müddətli belə bir Azərbaycanda bu qədər biz məsələn danışırdıq Dambrauskas-dan, inanılmaz bir futbol oynatdı komandaya, yəni Sabahın oynadığı futbol, hətta Qarabağı belə deyək də üstələdi. Yəni bunların hamısını biz danışmışıq bu verilişdə. Amma Qarabağ Neftçinin olduğu mühitlə Sabahın olduğu mühitin arasında fərqlər var idi. Yəni futbolçular baxımından komandaya qoşulmaq ən azından Sabahın məşqçisi komanda ilə birlikdə toplanış getmişdi. Ən azından. Və mövsümün əvvəlində komandanı götürmüşdü. Özünün transferləri olmuşdu. Yəni Sabah yüksəlişdə idi, Neftçi kimi qayıtmağa cəhd elədi. Bəli. Yəni Sabah artıq neçə illərdir bu yerin siqnallarını verirdi ki, yəni çempionluğa oynamaq istəyir. Murad Musayevlə bu təməli qoymuşdular. Yəni Neftçi isə yəni darmadağındaydı, xaosdaydı, belə də yəni başında buludlar var idi komanda. Bir də verildi buna bağlı Ahmet. Ciddi hakim qalmaları yaşandı Neftçinin oyunlarında. Komandanın çox önəmli oyunlarda xalları əlindən, mən deyərdim alındı da, yəni çox elə səhvlərə yol verdi ki, hakimlər ən azından hamımız gördükdə son oyunlarda başına gələnlər, amma təslim olmadı.